Hörmətli qonaqlar, bu məclisin ən çox böyük həvəskarı olan ki, yəni bu məclis baş tutsun, Bakı xanımın 230 illik yubileyi gecəsi. Bakı xanımlar nəslinin nümayəndəsi, Azərbaycan Rəssamlar İttifaqının üzvü. Rəssam Fərhad Muradova söz vermək istəyirəm. Fərhad müəllim, buyurun. Bismillahirrahmanirrahim. Hər birinizi salamlayıram. Xüsusən Bakı kəndlərindən gələn qonaqları, Bakı xanım ailəsindən olan hər birinizi salamlayıb xoş gəldin deyirəm. Bakı xanımdan əvvəl mən sizə bir neçə informasiyanı çatdırım ki, mən deməli 2017-ci ildən bugünə qədər hər il Bakı xanımın, Səhdər Bəhruzadənin və tarixi şəxsiyyətlərin yubileylərini, ad günlərini hər ili keçirdirik. Bu onunla bağlıdır ki, cavanlar tanısınlar həmən şəxsləri, dahi şəxsləri. O ki, qaldı Bakı xanova, Əmircanın adı çəkiləndə birinci növbədə Bakı xanov gəlir bizim gözümüzün önünə. Sonra səhdləri, akademikləri və s. Şəxsiyyətlərdən danışdıqda mən sizə demək istərdim ki, deməli Bakı xanımın mənim ana babam Əli Mərdanın atası Hacı Əli Bakı xanımın əmi oğludur. Bir həyətdə böyüyüblər. Bakı xanımın iqamətgahı Nizaməddin məbədi olub. Bunu çox adam bəlkə də bilmir, bu tarixdə var. Nizaməddin məbədində ondan qabaq xanlıqlar olur. Nizaməddindən deməli, Bakı xanım burada yaşayıb. Həmən Nizaməddində deməli, pul zərbi kesilib. Pul zərbi kesilən də ki, mütləq mərkəz olmalıdır. Bura mərkəz olub. Buranın xüsusiyyətlərindən biri odur ki, buranın dahi şəxsiyyətləri var. Dahi şəxsiyyətlər deyəndə Bakı xanımdır məsələn. Sonra Turabı Axunddur, hansı ki dünya üzrə onun böyük hörməti var. Turabı Axund, Turabı Axundzadə. Onu yaddan çıxarıblar, çox adam tanımır, bilmir. Ancaq bilirlər ki, Mərdəkanda onun qəbri var. Ayağının altında Hacı Cavadın təqib astırılıb və s. Başqa onun haqqında heç bir informasiya yoxdur. Mənim, deməli, böyük danışmaq olmasın, mən nə yazıçıyam, nə şairəm, nə də rəssamam. Ancaq bu sahədə çalışıram. Deməli, 4 dənə kitab yazmışam. Birinci kitab sırf dini mövzudadır. İkinci kitab müharibədə həlak olan, gedib qayıdan qayıdmayanların xatirəsini atamın timsalında yad edəmişəm. Üçüncü kitab Əmircanın etnografiyası və gizli zəngin tarixi haqqında bildiklərim. Deməli, 50-60-cı illərdə Əmircanda gedən proseslərin hamısını yazmışam. Mən də burada gətirmişəm. İstənilən şəxslə onu bağışlaya bilərəm. Deməli, Turabı Axunddur, sonra Hacı Heybətquludur. Hacı Heybətqulu məsələn mənim babamın dayısıdır. Bütün Əmircanın tarixini yazan, hansı ki onun evində Aleksandr Duma olub, iki dəfə Mendeleyev olub, Qaqarin məşhur rəssam, Rəşadin rəssam, çox məşhur insanlar onun evində olur. Hansı ki, 600-dən yuxarı kitabları olur. Hamısı maraqlanıb ki, gəlib, deməli, Acəbət Qulu ilə ünsiyyətdə olsunlar. Bir balaca, deməli, mövzudan kənara çıxaraq sizə çatdırmaq istəyirəm ki, deməli, bizim unutqanlığımız bizi həmişə geriyə atır. Bir dənə fakt deyim sizə. Mənim dostum
Cerrahiyol Həsən tələbə yoldaşımdır. Onun babası da Cerrahiyol Həsəndir. O birinci quyunu, deməli, Azərbaycanda ən dərin quyunu, 3 kilometr dərinliyində olan quyunu qazıyıb. Həmən onun adı tarixə düşüb. Sumbaxçadə 63-cü ildə ən dərin quyunu qazıyıb. Onun köməkçisi Rus köməkçisi 2876 ildə. Başkanım da ruhu şad olsun ve bu şehirlerimle ben çıkarmak istedim. Cennet ve cehennem. Ta ezelden bu sözün belirlesinler. Kime cennet, kime zillet olasa öz hevesinden. Kırılanıp geçse esirler ötecek min bele iller. Alacak sonda emeller asılar min bele seller. Fani dünya malına aldınacaksan, batacaksan, ancak etsen ağla güç çıkacaksan, saçacaksan, əziyyət çəkməyəsək nurlu bir insan olası, edilən yaxşılığın heç vaxt alınmaz qalası. Cənnət və cəhənnəm kəlamı hər kəsə məlum, oxuyub qavramağı az kəsə məlum. Olacaqsan, öləcəksən, yenə də sən gələcəksən, yaşayıb keçsə də ömrün, cavabı sən verəcəksən. Əff edib keç günahımdan sənə qurban ürəyim, gözlərim dolsa da tanırım, budur səndən izləyim. Necə ki namaz, oruç və həc başqa yerlərdə ki, məcburdur. Ən məcbur olan Allahdan biri də zəkatdir. Mömin insana yaraşmaz, görə möhtac olanı. Çatmaz imkanı, əgər söyləsə bir xoş kəlamı. Bu kəlam Allaha bağlı. Ümid olsun, ürəyində iman olsa çatacaqdır yuxarı. Əşi olmuş görəsən, etsə səhabət kəsıba, qalmaz heç bir zənəfə, etsə ziyafət kəsıba. Ax, səndən dizəmək yersiz olar, bilməlisən. Deməyə haqqı da yoxdur, sən özün görməlisən. Halal olsun o kəsə, pul qazanıb, xümsü verir. Arama çatçı o kəs, yaxşı olar, girsə yerə. Axır əvvəl bilinər, kim qazanıb, kim olacaq. Tanrıya fərq eləməz, kimsə nəzərdən qalacaq. Fərhadır sözlərinin sirrini ver, qumsini ver. Çıqalan şübhələrə, əcrini ver, ömrünü ver. Hamzı, hoş gəldin bir daha.